Müsəlman Birliyi Hərəkatının üzvü Mehman Qarayev 11 aprel 2023-cü ildən bəri həbsdədir. O, Sumqayıt şəhərində iş yerinin qarşısında mülki geyimli şəxslər tərəfindən saxlanılıb. Polis idarəsinə aparılaraq ona narkotik maddə ittihamını öz boynuna götürməsi üçün fiziki zorakılıq və işgəncələr edilib. Qarayev ona qarşı irəli sürülən saxta ittihamı qəbul etməyəcəyini dedikdə, ailəsi ilə hədələnib və o ittihamı qəbul etməli olub. Həyat yoldaşının oğurlandığını və qondarma ittihamları qəbul etmədiyini deyən Ülviyə Qarayeva, hətta polisin Mehman Qarayevi oğurladığını əks etdirən video görüntüləri məhkəməyə təqdim etsə də ona əhəmiyyət verilməyib. 3 may 2024-cü ildə Qarayeva Cinayət Məcəlləsinin 234.1-1-ci maddəsi əsasında, yəni satış məqsədi olmadan qanunsuz olaraq narkotik vasitələri və psixotrop maddələri şəxsi istehlak miqdarından artıq miqdarda əldə etmə, saxlama, hazırlama, emal etmə və daşıma əsasları ilə 4 il həbs cəzası verilib. 13 fevral 2023-cü ildə Ali Məhkəmə tərəfindən Mehman Qarayevin həbs cəzası 6 ay azaldılıb. Mehman Qarayev özünü günahsız sayır və həbsinin Müsəlman Birliyi Hərəkatındakı fəaliyyəti ilə bağlı olduğunu bildirir. Ülviyə Qarayeva da yoldaşının Müsəlman Birliyi Hərəkatı fəal olduğu və xeyriyyə işlərində aktiv olduğu üçün həbs edildiyi qənaətindədir. Mehman Müsəlman Birliyi Hərəkatının üzvüdür. Yəni işlərimiz də yalnız xeyirxah işlərdən ibarət idi. İstər şəhid ailələri olsun, istər qazi ailələri olsun, istər yardımlar olsun. Yəni bizim işimiz ancaq yardımlardan ibarət bir şey idi. İndi bilmirəm nəyə görə sırf Mehmanı aparıblar, amma yəni işi bundan ibarət idi. Dövlətə qarşı olsun, istər nəyəsə qarşı bir fəaliyyəti yox idi. Gözlənilməz bir halda işə getdiyi vaxtı onu mülki şəxslər tərəfindən oğurlanıb. Ona birinci fiziki əziyyətlər verilib ki, imzalasın, bu maddəni götürsün, boynuna alsın. Bunları qəbul etmədikdə də ailəsi ilə hədələnib, o zaman məcbur qalıb. Hətta məhkəməsində mən videoları da təqdim etmişdim, heç baxan belə olmadı. Bizim heç birimizin söz haqqı olmadı məhkəmələrdə, belə deyək. Sadəcə elə bil ki, yazılmış bir ssenari idi. Gəlirdi, gedirdilər, yəni üzümüzə duran polislər olsun da, yəni belə çox absurd bir fikirlər irəli sürürdülər. Biz də sadəcə elə bil ki, belə də olmalıymış kimi gedib gəlirdi. Hərəkatda gördüyü fəaliyyətləri qoyublar qarşısına ki, sən hərəkat üçün bunu eləmisən, bunu eləmisən. Belə başa düşürəm ki, sırf hərəkata görə tutulub, saxlanılıb. İstər Mehman olsun, istər digər günahsız məhbuslar, dini məhbuslar, hamısı üçün sadəcə hicab məhbuslar olsun. Yəni hamısı üçün sadəcə biz azadlıq istəyirik, haqqı olan azadlığı istəyirik. Zaten bunların elə belə deyək ki, zamanını alıblar da bunlar. Oğurlayıblar bizim zamanımızı. Mehman tutulanda onun uşağı danışmır da, hazırda onun uşağı danışır. Mehman bütün bunun gözəl anların hamısını buraxdı, belə deyək. Nəyə görə? Sırf yalandan şərlənməsinə görə.